Məryəm Ana katedralındakı yanğının baş verdiyi əraziyə gələn prezident Emmanuel Macron yanğınsöndürənlərə təşəkkür edib. Prezident yanğınla mübarizənin hələ də davam etdiyini vurğulayıb, lakin daha ciddi təhlükədən yan keçildiyini bildirərək deyib: "Həm vətənlərimizin kədərini, daxili hisslərini anlayıram. Məryəm Ana katedralı bizim tariximizdir. Bu tariximiz yanır. Lakin biz bu katedralı birlikdə yenidən tikəcəyik. Dünyanın bütün istedadlı memarlarını dəvət edərək katedralımızı bərpa edəcəyik." Onu da qeyd edək ki, ötən gün Parisin ən görkəmli yerlərindən biri olan, qədim memarlıq xüsusiyyətləri ilə seçilən Notre-Dame və ya Müqəddəs Məryəm kilsəsində yanğın baş verib. Kilsədə bərpa işləri aparılırdı və ehtimal edilir ki, istifadə olunan taxtalar alışıb. Yanğının söndürülməsinə 400-dən artıq yanğın söndürən cəlb olunub. Reuters agentliyi bir yanğın söndürənin xəsarət aldığını bildirib.